Araznizun, aziz ve değerli muhatepleri, hamınızı bir daha hoş gördük, selamlayıram. Azizler, bu hafta gözlük programında yeni bir mozuyla siz azizlerin xidmətində olacağıq. Bu hafta biz çalışacağıq, dərmoridi xavermiyane, ya hemen Orta Doğu veya Yaxın Şərq veya Middle East haqqında ve bu xavermiyanedeki müşkilat əsası, təməl sorunlar ve həmçinin gelecekteki Xavermiyanedeki Güney Azerbaycan'ın yerini ve bunun ehemmiyetini siz azizlerin xidmətinde olaq. Biz bundan qabaq ki başlayaq bu Xavermiyanedeki tərhilər, müşkilat ve bu məsaildə ve bugün Xavermiyanedeki yaşanan olaylarda Güney Azerbaycan'ın yerini siz azizlere anlataq. Öncelikle dərmoridi hemen bu Xavermiyane veya Orta Doğu bir tarixi geçmişi siz azizlerin xidmətinə anlataq. Bu programımız 2 veya 3 cələsədə siz əzizlərin xidmətinə sunulacaqdır. Xavermiyane bildiğiniz kimi bir istilahdır ki, təqribən bir qərn veya bir qərndən biraz çoxdur ki, 1902'də ilk dəfə Amerikalı tarixçi və dənizçi Alfred Mahan tərəfindən ortaya atıldı 1902 ilində. Və Xavermiyane dediğimiz zaman ağla gələn bir neçə məsələ hər zaman göz önündədir. Bir ay misal, vaxtı biz Xavermiyane veya Orta Doğu'dan bəhs edirik, her şeyden önce Xavermiyane'nin bir semavi dinler veya ilahi dinlerin xasqahı ve buradan çıxdığını ağlımıza gəlir. İslam, Məsihiyyət ve Yahudiyyət bunlar her üçü Xavermiyane'den ortaya çıxıblar. Ama bugün Xavermiyane'deki insanların əksəriyyətinin dini təqribən müsəlmandır ve əksərən də sünni məzhəbdir. Bəli, şiələr də bir nisbi şəkildə Xavermiyanədə mövcuddur. Həmçinin Xavermiyanədə və ya Orta Doğuda ağla gələn başqa bir məsələ də Xavermiyanənin əksəriyyətinin ərəblərdən təşkil olunduğunu və ərəb dilinin daha üstün olduğunu görə bilərik. Ayrıca, ərəb dilinin yanında Xavermiyanədə başqa dillər də vardır. Misal üçün, 2-ci dil olarak biz Türk dilinden ad apara bilərik və daha sonra öbürsü dillər, Pəştun, Farsca və digər dillərdən. Əzizlər, mütəssibanı Xavermiyane dediğimiz bir şey də, ən çox ağla gələn, özellikle 2-ci Dünya Savaşından sonra cəng və terordur, savaşdır. Bunlar ağla gəlir. Özellikle 2-ci Dünya Savaşından sonra İsrail devletinin qurulduğundan sonra Ərəblərlə İsrail arasında yaşanan 4 büyük savaş olubdur. Daha sonra Xəlizdəki baş veren savaşlar, İran-Əraq, Əraq-Kuveyt veya böyük güclərinin o savaşlardan sonra bölgədə daha çox aktiv olduğu, nəhayətən bölgəni bir savaş halinə, savaş meydanına çöndərdi və təbdil elədi. Əzizlər, Xavermiyanənin bir istilahdır ki, dediğimiz kimi, qərbilər tərəfindən ortaya atılıbdır və daha çox onların baxışı ilə nəzərdə alınır. Dərvaqə bir qərbilər və ya Avropalılar tərəfindən Xavermiyane adı bu məntəqiyə verilibdir. Xavermiyane bir coğrafiyayı təbii və ya coğrafiyayı siyasi, fərhəngi və ya iqtisadi bir yer deyir. Xavermiyane bir istilahdır ki, bu məntəqiyə verilibdir. George Owen Xavermiyanəni bir jeostratejik ad olarak tərifləyibdir. Xavermiyanənin bir çox əhəmiyyəti vardır. Tarixi və fərhəngi əhəmiyyəti vardır. Ki, burada ərz elədik, bir çox geçmiş tarixi var. O, Beynun Nəhrin mədəniyyətindən veya Mezopotamiyanın beşiyidir. Və siyasi əhəmiyyəti də burada yeni mərzlərin, yeni dövlətlərin, məxsusən Osmanlı dövlətinin çöküşündən sonra ortaya çıxması bunun siyasi əhəmiyyətini daha çox ortaya gətirdi. Xavermiyanənin ayrıca ekonomik və iqtisadi əhəmiyyəti var. Xavermiyane dediğimiz zaman ağla gələn ilk şeylerden biri də muhakkak neft və enerjidir və bu məntəqənin çox diqqət çəkici olduğunu dünyaya bir cazib hale gətirməkdədir. Ayrıca Xavermiyanənin bir əmniyyəti, əhəmiyyəti də vardır. Çünki Xavermiyane həm İslam dünyasının mərkəzindədir, həm Asiyanın, Afrikanın və Avropa qarrələrinin, qıtalarının tam ortasında yer alıbdır. Onun üçün Xavermiyane dediğimiz zaman heç bir zaman bəlli bir coğrafiya indiyə qədər hər hansı bir rəsmi qurum tərəfindən ki, bu Xavermiyanədə ortaya çıxmayıbdır.
Misal için coğrafya Dairetul Maarif Britannica Havermiyane'ye məxsus bir tərif veribdir. Veya fərdlər veya dövlətlər. Yəni umumi şəkildə Xavərmiyane məcmuən Xəlicin veya Bəsrə körfəzinin ətrafındakı Ərəb ölkələr, Əfqanistan, İran, Pakistan ve ayrıca Afrika'nın kuzeyinde, şimalında var olan devletler bu məntəqiyə Xavərmiyane deyilir. Kimi təriflərdə də Türkiyə və hətta Qibriz və bəzən bilə genişletilmiş Xavərmiyane'de Qafqaz ölkələri bile Xavərmiyane'de yer almaqdadır. Ama bunlar bazı təriflərdir. O yüzden Xavərmiyane dediğimiz zaman ilk şey veya ilk məsələ ve ilk coğrafyaya ki ağla gəlir, hemen o Xəlicin ətrafındakı ölkələr Şimal Afrika, İran, Pakistan, Əfqanistandır. Əziz dostlar, Xavərmiyanənin əhəmiyyəti moridində biz nə qədər siz əzizlərin xidmətində danışsaq, çox az danışmışıq. Vəli Bezhinskinin Xavərmiyanənin əhəmiyyəti moridində bir tərifi vardır. Bezhinski bildiyiniz kimi Amerikanın qabaqçı rəis cumhuru Carter'in müşaviri əmniyyəti millisi idi. O deyir ki, Xavərmiyanə bir çəkilmiş ox kimindir. Yaydan, əgər bu yaydan ox atılırsa, muhakkak yeni bir tənişin və savaşın veya bir həyəcanın biz şahid olacağıq. Onun için Xavərmiyane her zaman eyni zamanda da böyük güclərin de bir rəqabət meydanıdır. Əziz dostlar, Xavərmiyane bilirsiniz, məxsusən 2. Dünya Savaşından sonra Amerikanın hozeyi nüfuzudur. Vəli ondan qabaq ve 1. Dünya Savaşı'na kadar Osmanlı Devleti'nin daha çok burada neçə yüz il söz sahibi olduğunu görə bilərik. Ancaq Osmanlı Devleti'nin yıxılışından sonra Fransa ve İngilistan'ın Xavərmiyanəni təbii mərzlər veya qərardadı mərzlər üzerinden böldüğünü ve onların daha çok burada hakim olduklarını görürük. Ve daha sonra 2. Dünya Savaşı'ndan sonra da biz Xavərmiyanədə Amerikanın daha çok nüfuz sahibi olduğunu görürük. Ve məxsusən Şurevinin çöküşünden sonra Xavərmiyanədə Binoy Amerikanı biz bedunu rəqib görməkdəyik. Onun için her zaman Xavərmiyanədəki baş veren tarihler veya qərardatlar veya məsail məmulən, məxsusən son 60 ilde Amerikanın iradəsi, istəyi veya dixalətiyle olmaqdadır. Aziz dostlar, Xavərmiyanənin bir çox əsası müşkülləri vardır. Belki bu Xavərmiyanənin en büyük əsası müşkülərindən birinin demokrasinin olmamasıdır. Burada təəssübün ve cahiliyyətin mütəəssifanə daha üstün olduğunu görməkdəyik. Hemen bu enerji ve neft ciddi bir sorundur bu məntəqədə ki onların sənətinin ve hətta fərhəngi pişrəflərinin veya kültürel ilerlemelerinin biraz önü alınmaqdadır. Ve həmçinin indi ve ayende de en büyük sorunlarından biri de su sorunudur. Bu daha ayrı bir sorunlardan ve emniyeti sorunlardan ve siyasi sorunlardan biri de burada tez-tez mərzlərin değişilmesidir, yeni ölkələrin ortaya çıkılmasıdır. Ve dediğimiz kimi, mütəssifane Xavərmiyanədə nə milletlerin iradəsi üzerinde, belki xarici güclərin bu məntəqədə ciddi nüfuzunun olduğundan dolayı buradaki her zaman bir subatsızlığı görməkdəyik. Ayrıca qeyri-demokratik ölkələrin də buradaki hakimiyyətlərdə olmaları buradaki tənişlərin çoxalmasına nədən olur. O yüzden biz şahidik ki, burada yani Xavərmiyanədə ciddi bir değişiklikler olmuştur ve olmaktadır. Ve bir zamanlar Xavərmiyanə, daha sonra Xavərmiyanəyə cədid ve indi de Böyük Ortadoğu veya Xavərmiyanəyə buzurdan bəhs olunmaqdadır ki, bu George Bush dönemində Amerika dövlət tərəfindən ortaya atıldı ve Əl-Həyat ruznaməsində veya qəzetəsində ilk defa 2007 ilində bunu görməkdəyik. Aziz dostlar, Xavərmiyanənin əsası müşkillərindən biri de ki, burada çox yer almaqdadır. Həman bu dövlətlərin iradələrinin olmamasıdır. Yəni, xaricdən burada bəzi təsmimlərin tutulmasıdır. Və bu dövlətlər də millətlər tərəfindən seçilməməsidir. Bəray misal, baxırsınız, görürsünüz, bir dövlətin əksəriyyəti başqa bir etnik və ya başqa bir dindəndir. Vəli oradakı əqəlliyyət orada hakimdir. Əraq,
Suriye, İran bunların bariz örneklerindendir. Bu məvaritdə və yeni mərzlərin və yeni dövlətlərin ortaya çıxması ilə bağlı bir sonraki programda siz əzizlərin xidmətində olacağım. Bizimlə olduğunuz üçün çox təşəkkür edirəm. Sağ və səlamət qalın.